Dörd oğlu olan müdrik bir adam oğullarına tez tələsik qərar verməmələrini və tez mühakimə etməmələrini öyrətmək üçün dərs vermək istəyir. Hər birini növbə ilə uzaq bir yerdə olan ağaca qulluq etmələri üçün göndərir. Böyük oğlu qışda, ikincisi yazda, üçüncüsü yayda, sonuncusu isə payızda gedir. Sonra bir gün hamısını bir yerə topluyor və nə gördüklərini soruşur. Böyük oğlu ağacın çirkin, yaşlı və qupquru olduğunu söylüyor. İkinci oğlu başqa fikirləri dilə gətirir. Xeyr, çiçəkləri vardı və qoxusuyla, görünüşüylə o qədər möhtəşəm idi ki, daha əvvəl heç belə bir gözəllik görməmişdim, deyir. Üçüncü oğlu yamyaşıl və çox gözəl idi, deyir. Ən kiçik oğlu isə hamısının haqsız olduğunu və ağacın meyvələrlə dolu, cap-canlı olduğunu bildirir. Müdrik ata oğullarına hamısının haqlı olduğunu söylüyor. Çünki hər biri fərqli mövsümlərdə bu ağacı görməyə getmişdilər. Atası bundan sonra onlara bir ağacı və ya bir insanı qısa bir müddət və ya bir mövsüm tanıdıqdan sonra mühakimə edə bilməyəcəklərini izah edir. Gerçəkləri ancaq sonunda, dörd mövsümü də yaşadıqdan sonra görə bilərsiniz. Ya da nəyə sahib olub olmadıqlarını.